çaş karneki liye Pakistan xaricilar nazirliyinin başçısı Mahmud Qureyşi 1915-ci il hadisələrinə görə Türkiyənin mövqeyini dəstəkləyib. Bu barədə Anadolu agentliyi məlumat verib. Qeyd edilir ki, bu barədə diplomat Türkiyəli həmkarı Mövlud Çavuşoğlu ilə söhbətinin gedişatında Amerika Birləşmiş Ştatlar prezidentinin qondarma soyqırımla bağlı bəyanatını şərh edərkən deyib İnisiativ Pakistanın Xarici İşlər Nazirinin rəsmi nümayəndəsi Zahid Hafiz Çavdırı öz növbəsində bildirib ki, rəsmi İslamabadın fikrincə birtərəfli yanaşmalar və tarixi hadisələrin siyasi kateqorizasiyası ölkələr arasında etibarın məhfədə və qütbləşməyə gətirib çıxara bilər. Çavdırın sözlərinə görə Pakistan Türkiyə tərəfinin 1915-ci il hadisələri üzrə birgə araşdırma komissiyasının yaradılması haqqında təklifini də daxil olmaqla rəsmi Ankaranın bu məsələyə üzrə konstruktiv mövqeyini dəstəkləyir. outreach efforts.